Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bu saata olan mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Ayşən Bəşirovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. 5-ci Beynəlxalq Anima Film Festivalının açılış mərasimi keçirildi. Festivala əslində bütün dünyanın bütün ölkələrindən demək olar ki, belə deyək, qəbul alırıq. Hal-hazırda bizim bu ilki festivalımıza 230 ölkədən müraciət oldu. Ölkəmizdə ikinci dəfə təşkil olunacaq Üzüm və Şərab Festivalının tarixi və məkanı təyin edildi. Əjdaha Evi serialı ikinci mövsümü ilə yenidən ekranlara gəlir. İndi isə ətraflı. Nizami Kino Mərkəzində 5-ci Beynəlxalq Anima Film Festivalının açılış mərasimi keçirilib. Festivalın əhəmiyyəti və mövzusu ilə bağlı ətraflı Sevinç Hidayət məlumat verəcək. Nizami Kino Mərkəzi bu dəfə də qonaqlı qaralı idi. 5-ci Beynəlxalq Anima Film Festivalının açılış mərasimi burada təşkil edilmişdi. Mərasimdə çıxış edən Mədəniyyət Nazirinin birinci mavini Elnur Əliyev bu dəfəki festivalın mövzusundan söz açdı. Bildirdi ki, bir bilet bərabərdir bir ağac şüarı altında təşkil edilən 5-ci Anima Film Festivalına bu il 76 ekran işi təqdim olunub. İqlim dəyişikliyinə həsr edilən festivala dünyanın bütün ölkələrindən maraq göstərilir. Festivala əslində bütün dünyanın bütün ölkələrindən demək olar ki, belə deyək, qəbul alırıq. Hal-hazırda bizim bu ilki festivalımıza 230 ölkədən müraciət oldu və biz 76 filmi qəbul elədik. Bu filmlərin 16-sı Azərbaycan animasiya filmidir, digərləri isə xarici animasiya filmləridir. Festivalda tamaşaçılara 3 əsas proqram təqdim edildi. Müsabiqə proqramı, müsabiqədən kənar və peşəkarlar üçün. Tədbirdə eyni zamanda animasiya filmləri ilə yanaşı yerli və xarici peşəkarların iştirakı ilə workshoplar və ustad dərsləri də təşkil edildi. Bizim 6 fərqli müsabiqə kateqoriyalarımız var. Bunlardan biri yerlidir, 6-sı isə beynəlxalqdır. Hər bir kateqoriyanın öz mükafatı var. Ən birinci, bütün kateqoriyaların qalibləri keramik heykəlciklər qazanacaqlar. Ən böyük məbləğdə, belə deyək, mükafat ən yaxşı tələbə animasiya filmi kateqoriyasının qalibinin olacaq. Azərbaycan animasiyası kateqoriyasının qalibinə isə dünyanın ən böyük animasiya festivalı ANSI festivalına səyahət haqqı qazandırırıq. Tədbir çərçivəsində iqlim dəyişikliyi ilə bağlı filmlər, uşaqlar üçün ana təbiət proqramı, Çexiyanın Hətta Sıçanlar da Cənnətə aiddir, tam metrajlı filmi nümayiş olundu. Bununla yanaşı, kinosevərlər Ukrayna animasiyası, virtual sərgi və Bakı Beynəlxalq Qısa Filmlər Festivalının cizgi filmlərini də izləmək imkanı qazandılar. Qeyd edək ki, 5-ci Anima Film Festivalı 5 gün davam edəcək. Sevinç Hidayət, Kamran Soduyev, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Balıqlara xütbə filmi ölkəmizi Busan Beynəlxalq Film Festivalında təmsil edəcək. Rejissoru Hilal Baydarov olan ekran işi festivalın Asiya kinosuna pəncərə bölümündə nümayiş olunacaq. Oktyabrın 5-dən 14-ünə də keçirilməsi planlaşdırılan festival Cənubi Koreyanın eyni adlı şəhərində təşkil ediləcək. Busan Beynəlxalq Film Festivalı Asiyanın ən əhəmiyyətli film festivallarından biridir. Yaponiya ilə Azərbaycan arasında diplomatik əlaqələrin 30-cu il dönümünə həsr olunan rəsmi yubiley mərasimi Beynəlxalq Buğam Mərkəzində reallaşıb. Yaponiyanın ölkəmizdəki səfirliyinin təşkilatçılığı ilə baş tutan tədbirdə caz konsert proqramı da təqdim edilib. Ölkələrimiz arasındakı dostluq əlaqələrinin daha da möhkəmləndirilməsi üçün kifayət qədər əsaslar mövcuddur. Yaponiya həmçinin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yenidən qurma işlərinə dəstək verməyə hazırdır. Yaponiyanın ölkəmizdəki səfiri Wada Junichi vurğuladığı bu fikirlərə əlavə olaraq, Azərbaycan və Yaponiya arasında iqtisadi, mədəni, humanitar və digər sahələrdə birgə layihələrin həyata keçirildiyini məmnunluqla bildirdi. Tədbirə çıxış edənlər birgə əməkdaşlığın xalqların bir-birlərini daha yaxın tanımalarına şərait yaratdığını qeyd etdilər. Böyük layihələrin Azərbaycanın müstəqil bir dövlət kimi dünyada tanınmasına mühüm təsir göstərdiyi də vurğulandı.
Bu 30 ili nəzərdən keçirdikdə qeyd etməliyəm ki, ölkələrimiz arasında müxtəlif sahələrdə bizim gözəl əməkdaşlıqlarımız olub. Bu qədər gözəl əlaqələrin qısa zamanda qurulması məni yaxşı mənada təəccübləndirir və sevindirir. Ümid edirəm ki, 30 il sonra əlaqələrimiz daha da genişlənəcək. Bunun üçün əlimizdən gələni əsirgəməyəcəyik. Tədbirə toplaşanlar rəsmi hissədən sonra caz konsertini izləmə imkanı qazandılar. Caz ifaçısı Yamamoto Kyoko'nun ifasında Yaponiya ilə Azərbaycanın tarixi və mədəniyyəti ilə bağlı xüsusi musiqi parçaları ifa olundu. Humay Süleymanlı, Qəhrəman Məmmədov, Mədəniyyət Xəbərləri. Hüseyin Ağa Atakişiyev, rejissor, aktyor. O, sənət yoluna Şəki Dram Teatrından başladı. Onun uğuru Azərbaycanı deyil, dünyanı dolaşdı. Ustad sənətkar ömrünün sonuna kimi teatrımıza işıq tutdu. Hüseyin Ağa Atakişiyev teatra gələndə nə aktyor idi, nə də rejissor. O teatrda işıqçı kimi işə başlayır. Tamaşalara işıq tutan gənc Hüseyin Ağa bununla kifayətlənə bilməzdi. Axı onun missiyası Azərbaycan teatrını işıqlandırmaq idi. O bunu bacarır. Amma necə? Rejissor Vaqif Abbasovla birlikdə Şəki Dövlət Dram Teatrına yollanan Hüseyin Ağa Atakişiyev içindəki işığını piyeslərə tutur. Mirzə Fətəli Axundzadənin Sərgüzəşt Demərdə xəsis piyesinə yeni ruh verən rejissor nə istedadını xəsisliyidir, nə də sevgisinə. O, Şəki teatrını tək Azərbaycanda yox, dünyada tanıtdırır. Beynəlxalq müsabiqələrdə birincilik qazandırır. Deməli, o məşhur üzeyir sənsən. Oxuyuram filyatonlarını. Afərin. Sağ olun, Həsən bəy. Hüseyin Ağa Atakişi bizə həm də Dahi Üzeyir bəyin obrazını yenidən sevdirən sənətkardır. Öz nuru, kübarlığı, üstəlik yüksək aktorluq mühariyyəti Üzeyir ömrünü daha uğurlu edir. Bu da təsadüfi deyildi. O görkəmli rejissor Mehdi Məmmədovdan 5 il aktorluq dərsi almışdı. Onun üçün rolun böyüyü, kiçiyi yox idi. Yetər ki, xarakter maraqlı olsun. Aç hərflə tele tamaşasında yaratdığı aktor obrazı kimi. Necə istənməyim? Bilməyib, danışıb adama od qoyursam. Mazandaranskid aktordur. Ne o necə artistdir axı, hə? Ay, necə artistdir o? Sizə nə olur? Siz niye dalaşırsınız? Ha? Artist adamı daldan boğar. Bak, Həsən dayı. Ay can. Adama bak, böyle boğarlar. Tali Hüseyin Ağa Atakişiyevi Akademik Milli Dram Teatrına baş rejissor kimi gətirir. O burada Maksim Qorkinin Həyatın Dibində əsərini qoymaqla elə özü də həyatın dibinə sürüklənir. Şəki teatrında qazandığı uğurlar xatirəyə çevrilir. Böyük Rumu, Üç Quruşluq Opera, Günah, Yayda Qartopu oyunu tamaşaları belə onu xilas edə bilmir. Gecə rüyada sifəti xəzan yarpağı kimi sap-sarı saralmış, gözləri biraz çuxura düşmüş, beli birazca donqar bir xəstə və yaxud başında buxara papaq, qüssəli, biraz da gülməli gözlər sahibi görsəz, dəxun da qorxmuyor. Valla, billa, ölülər savab iş tutmaq istəyir. Milli Dram Teatrına ayrılan rejissor çox keçmir ki, Dövlət Gənclər Teatrını yaradır. Hüseyin Ağa Atakişiyev, Yusif Səmədoğlunun Qətl Günü romanını səhnəyə gətirməklə itirdiyi uğurlarını yavaş-yavaş qazanmağa başlayır. Ustad rejissor ötən əsrin 90-cı illərinin ən çətin günlərində bir-birinə maraqlı piyeslərlə teatrını, quruluş verdiyi tamaşalarla gənc aktorlarını qoruyur. Hüseyin Ağa Atakişiyev, dramaturq Firuz Mustafanın Qara Qutu piyesinə quruluş versə də premyerasını görmək nəsib olmur. Rejissorun teatrla bağlı arzuları Qara Qutudan çıxa bilmir. Bununla belə Hüseyin Ağa Atakişiyev bacardığı qədər Azərbaycan teatrına işıq tuta bildi. Sənətkarın ruhuna ehtiramla Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri. Davam edirik. Bu dəfəki üzüm və şərab festivalının Şamaxı rayonunda keçirilməsi planlaşdırılır. Oktyabrın 1-i və 2-sində baş tutacaq festivalda hansı məhsullar nümayiş olunacaq? Proqramına nələr daxildir? Növbəti sücretdən biləcəyik. Ölkəmizdə artıq ikinci ildir ki, üzüm və şərab festivalı təşkil olunur. Bu dəfəki tədbir oktyabrın 1-i və 2-sində Şamaxı rayonunda keçiriləcək. Məqsəd Azərbaycanda üzümçülük ənənələrinin genişləndirilməsi, yerli üzümçülük və şərab istehsalının inkişafına dəstək olmaq, şərab məhsullarının ixrac potensialını artırmaqdır. Eyni zamanda turizm imkanlarının şaxələndirilməsinə də xidmət edir.
Bakı Festivalın proqramına üzüm istehsalı və şərabçılıq, ölkənin turizm potensialı ilə bağlı maarifləndirici tədbirlərin təşkili, konsert və şovlar daxildir. İki gün ərzində layihənin keçiriləcəyi məkanda fermerlər məhsullarını təqdim eləyəcək, degustasiya pavilyonları qurulacaq, gastronomik, piknik və əyləncə zonaları fəaliyyət göstərəcək, tanınmış yerli və xarici müğənnilərin ifasında konsert proqramları təqdim olunacaq. Bütün bunlarla yanaşı, üzüm və şərabçılıqla bağlı səhnələşdirilən şovlar, installasiyaların nümayişi də planlaşdırılır. Üzüm və şərab festivalına Şamaxının ev sahibliyi etməsi heç də təsadüfü deyil. Şamaxı Azərbaycanın aparıcı aqrar rayonlarından biri olmaqla yanaşı, həm də üzümçülü diyarı kimi tanınır. Azərbaycanın dünyaya tanıdan üzüm sortları məhz Şamaxıda xalq seleksiya yolu ilə ərsəyə gəlir. Gülnaz Acıyeva, Ayşən Bəşirova, Mədəniyyət Xəbərləri. 2022-ci ilin Booker mükafatının qısa siyahısı məlum olub. Siyahıda 6 kitabın adı qeyd olunub. Navayalet Bulavayanın Şöhrət, Claire Keegan'ın Bu Kimi Kiçik Şeylər, Percival Everettin Ağaclar, Şahin Karnatilaka'nın 7 Ayı, Elizabeth Strout'un A. William və Alan Garner'ın Trickle Walker kitabları siyahıya daxil edilib. İyulda təqdim olunan uzun siyahıda isə 13 kitabın adı açıqlanmışdı. Qeyd edək ki, Booker mükafatı ilk dəfə Booker McConnell tərəfindən 1968-ci ildən təsis edilib və hər il Britaniya Millətlər Cəmiyyəti və İrlandiya Respublikası vətəndaşına verilir. Efirimizi dünya kino aləmindəki yeniliklərlə davam edirik. George Martin'in Alov və Qan romanı əsasında çəkilən Əjdaha Evi serialı ikinci mövsümü ilə yenidən ekranlara gəlir. Serialın sijet xətti haqqında növbəti video materialdan öyrənək. Taxt oyunlarının davamı olaraq birinci seriyası yayımlanan və tamaşaçı sayına görə rekord vuran Əjdaha Evi serialı ikinci mövsümü ilə yenidən ekranlara qayıdır. Ekran işi əjdahaların yaranma səbəbləri və atalarının ölümündən sonra taxt uğrunda mübarizə aparan bacı-qardaş ikinci Aegon ilə Rhaenyra Targaryenin arasındakı vətəndaş müharibəsindən bəhs edir. Yayımlandığı ilk gündən populyarlıq qazanan serial avqustun 21-də debüt edib və Amerika Birləşmiş Ştatlarında 20 milyondan çox tamaşaçı rəğbəti qazanıb. Serial George Martin'in Alov və Qan romanı əsasında hazırlanıb. Rejissoru Miguel Sapochnik olan ekran işi 2023-cü ildə tamaşaçılarla görüşəcək. Fərdə Şənli, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Top Gun Maverick Amerika Birləşmiş Ştatlarında bütün zamanların ən çox gəlir gətirən 5-ci filmi olaraq rekorda imza atır. Ekran işi 2022-ci ilin ən çox gəlir gətirən filmi kimi yadda qalıb. Film yayımlanandan 15 həftə sonra Şimali Amerikada 701 milyon dollar gəlir əldə edərək 2018-ci ildə 700 milyon dollarla birinciliyi qazanan Qara Panterani geridə qoyub. Bu həm də Tom Cruise'un kariyerasında aktyora ən çox gəlir gətirən film olub. You'll never forgive yourself. No turning back now. Bu saata çatdıracağımız mədəniyyət xəbərləri bunlar idi. Sağ olun, salamat qalın.